əlavə sualınız var? Zənginiz üçün təşəkkürümüzü bildiririk. Hazırdansa xidmətin tərkibində fəaliyyət göstərən 9108 çağrı mərkəzindəyik. Bura gün ərzində 12-14 minən artıq vətəndaşların müraciətləri qəbul olunur. Sözü gedən mərkəz səhər saat 9-dan axşam saat 9-a dək fəaliyyət göstərir. Bununla yanaşı vətəndaşların suallarının daha da asan və operativ şəkildə cavablandırılması üçün 24 saat çalışan rejim də tətbiq olunub. Sözə gedən xidmət COVID-19 pandemiyası həyatımıza ciddi təhlükə yaratdığı dövrdən daha dəqiq desək, məhz bu problem səbəbindən tətbiq edilən sərt karantin rejimində vətəndaşlarımızın sağlamlığının qorunması ilə yanaşı, həm də işinin asanlaşdırılması məqsədi ilə yaradılıb. 9108 nömrəsini yığan istənilən şəxs onu narahat edən suala cavab tapa və yaxud da qarşılaşdığı hər hansısa bir problemi elə yerindəcə həll eləyə bilər. 9108 çağrı mərkəzimiz fəaliyyət göstərir. Sırf icazə sistemi ilə bağlı ki, hansı ki, istər SMS-lərin göndərilməsi ilə bağlı, istər icazə qovas portalında qeydiyyatdan keçməklə bağlı yaranan sualları vətəndaşların, şirkət və müəssisələrin həmin bu 9108 mərkəzinin əməkdaşları cavablandırırlar. Aprelin 5-də ilk dəfə tətbiq olunan karantin rejiminə müqayisə eləsə, indi belə deyək, sualların sayı və yaxud SMS-dən istifadə qaydalarından bağlı məlumatsızlıq o qədər də çox deyil. Artıq vətəndaşlarımız bir növ alışıblar bu sistemin imkanlarından yararlanmağa. Asan xidmət mərkəzlərinin əməkdaşlarının bəziləri inzibati ofislərdən, digərləri isə evdən olmaqla çağrı mərkəzinin fəaliyyətinə cəlb olunub və onlar zəruri texnoloji avadanlıqlarla təmin olunublar. 9108 çağrı mərkəzi vasitəsilə müraciətlərin qəbulu xüsusi karantin rejimi müddətində nəzərdə tutulmuşdur. Qrup rəhbərləri vasitəsilə daimi aktiv işləyə vəziyyətdə olur. Hər hansı bir müraciət olduqda araşdırmaya götürülür və bizim əməkdaşlar tərəfindən araşdırılır, vətəndaşlara qısa müddət ərzində həlli ilə bağlı izahlar verilir. Hal-hazırda icazə portalında aktiv icazələri redaktə etmək olur və aktiv icazələrin deaktiv eləmək olur. Yəni, bununla bağlı bir çox suallar verilir. Məsələn, əməkdaşlarının bir hissəsini deaktiv edib, digər əməkdaşlara əlavə eləmək istəyirlər. Yəni, bununla bağlı da sağlıq köməkliyi göstərir, sistemlər nəzər istifadə qaydalarına bağlı məlumat veririk. Ümumiyyətlə, 100-dən çox operator cəlb olunubdur. Ümumiyyətlə, xətt ayrılıb, həm 108, həm də 9108 çağrı mərkəzi mövcuddur. 108 asan xidmətlərlə bağlı sualları cavablandırır. 9108 çağrı mərkəzi isə icazələrlə bağlı sualları cavablandırır. Asan xidmət mərkəzlərinə daha çox növbənin əldə olması ilə bağlı suallar daxil olur. İcazə xətti ilə bağlı isə, yəni 9108 çağrı mərkəzinə fiziki şəxslərin SMS icazələrinin alınması ilə bağlı da daha çox müraciətlər və həmçinin hüquqi şəxslər və yaxud da fərdi sahibkarlar e-icazə portalında icazənin əldə olunması ilə bağlı sual verirlər. Ümumiyyətlə, gün ərzində bir əməkdaşla bağlı 150 civarında zəng qəbul olunur. Adət olmayan məsəl üçün suallar, adət olma məzmununda sorğular olur mu yəni bu tiplə? Bəli, təbii ki, olur. Yəni, təbii ki, aidiyyatı üzrə vətəndaş yönləndirilir və yaxud da 9108 xəttinə zənglər daxil olur ki, Nazirlər Kabineti tərəfindən yaşayış yerinin müvafiq əsasla tərk olunması müəyyən olunmuyor. Yəni, elə bir hal yoxdur. Lakin vətəndaşlar əlaqə saxlayır ki, mənə, məsəl üçün, filan yerə getmək lazımdır. Ona hansı nömrəni yazım, SMS göndərim, amma elə bir hal mövcud olmadığı üçün təbii ki, vətəndaşa izah olunur. Xatırladaq ki, evdən çıxmaq istədiklərinə dair icazə əldə etmək üçün vətəndaşlar mobil nömrədən icazənin məqsədini bildirən xüsusi kodu və şəxsiyyət vəsiqəsinin seriya və nömrəsini SMS-lə 8103-ə qısa nömrəsinə göndərirlər. Əməkdaşlar üçün icazənin alınmasına görə isə dövlət və özəl təşkilatlar tərəfindən sistem üzərindən müraciət göndərilir.